Və anonsunu etdiyimiz süjet. Bakıya yağan qar yol qəzaları ilə də yadda qaldı. Çox təəssüf ki, bu hadisələrdə bir nəfər həyatını itirdi, 5 nəfər yaralandı. Xeyli sayda avtomobil isə yararsız vəziyyətə düşdü. Bəs görəsən, həmin avtomobil sahiblərinə dəyən zərəri sığorta şirkətləri qarşılayacaqmı? Sıradakı süjetdə bu suala cavab tapmağa çalışmışıq. Diqqət ekrana. Ötən gün səhər saatlarından bu saata Bakı şəhər üzrə yol və metroloji şərait nəzərə alınmadığı üçün maddi zərərlə nəticələnən ümumi 41 yol qəza hadisəsi qeydə alınıb. Bu isə onlarla nəqliyyat vasitəsinin toqquşma zamanı yararsız vəziyyətə düşməsi deməkdir. Yəni, xeyli sürücü maddi ziyanla üzləşdi. Onlar arasında təqsirkar olanlar da var idi, olmayanlar da. Hadisələrin də baş verməsinə səbəb sürücülər tərəfindən sürət həddinin düzgün nəzərə almaması, yol boyu qoyulmuş nişanların tələblərinə uyğun hərəkət etməmək və digər yol hərəkəti haqqında qanunun tələbinin pozulması ilə avtomobilin sürüşməsinin nəticəsində avtomobillərin bir-birinə dəyməsi və maniyyə çırpılması nəticəsində maddi zərərlə nəticələnib. Elə götürək ötən gün Qaradağ rayonunda baş verən zəncirvari qəzanı. Həmin hadisədə 20-yə yaxın avtomobil bir-birinə dəyərək yararsız vəziyyətə düşdü. Bəs bu zərəri sığorta şirkətləri qarşılayırmı? Zərər ödənilirsə, bu hansı formada həyata keçirilir? Yəni, qanunvericiliklə bu məsələ necə həll olunmalıdır? Ekspertlər deyir ki, bu kimi hadisələrdə əsas məsələ qəzaya səbəb olan sürücünü müəyyənləşdirməkdir. Bu isə elə də asan olmur. Belə hallarda balaca vaxt uzanır. Təqsir məsələsinin aydınlaşdırılması üçün görək kim təqsirlidir və yaxud da kimlər təqsirlidir. Hətta məsələn, belə hadisələrdə ola bilsin ki, bir neçə sürücünün təqsiri var. Və bir neçə sürücünün təqsiri olanda orada bir mürəkkəb mexanizm yaranır, müştərək məsuliyyət yaranır və icbari sığorta haqqında qanunda belədir ki, hansısa bir təqsirli sürücü özü həm də zərər çəkəndirsə və başqa təqsirli də varsa, yəni qarşılıqlı təqsir varsa, onda təqsirin dərəcəsinə uyğun olaraq onun sığorta təminatı azalır. Amma kim ki, heç bir təqsiri yoxdur, sadəcə ziyana məruz qalıb. Orada onun üçün fərqi yoxdur. Ziyan vuran, yəni təqsirli bir nəfərdir, yoxsa 5 nəfərdir. O özünə dəymiş sığorta təminatını almalıdır. Məsələ burasındadır ki, icbari sığortanın verdiyi məbləğ belə qəzaların qarşılığında çox azdır. Ən böyük problem odur ki, sığorta təminatı məhduddur. Məsələn, bir hadisədə maddi ziyana görə sığorta təminatı bir sürücünün məsuliyyətini sığortalamış sığorta şirkətinin sığorta təminatı cəmi 5000-dir. Məsələn, o 5 dənə, 8 dənə avtomobilin maddi ziyan dəyib. O 5000 manat onların arasında bölünəcək. Yerdə qalanı qalacaq kim təqsirlisə onun boynunda və o da bacarsa ki, doğrudan da yol infrastrukturunda problem olub, normativlər, tələblər pozulub, yolda təhlükəsiz hərəkət şərait yaratmayıb. Onda ona bir yaxşı vəkil lazımdır, belə yerdə mən məsələt ki, yaxşı vəkil lazımdır. İcbari sığortadan fərqli olaraq avtomobilin kasko sığortası qəza hallarında yalnız bir avtomobilə dəyən zərəri qarşılayır və bu zaman ödənişi təkcə avtomobilini kasko sığorta etdirən ala bilir. Kasko sığortası müqaviləsində könüllü mülki müəssisə sığortası nəzərdə tutulmamışdır da, sığortalı yalnız öz nəqliyyat vasitəsinin kasko sığortasını edibdirsə, onda o üçüncü şəxsin əmlakına vurulan zərərə görə, səhhətinə vurulan zərərə görə məsuliyyət daşımır. O yalnız öz nəqliyyat vasitəsinin korpusuna dəyən zərərə, gövdəsinə dəyən zərərə görə yaşılacaqdır. Bir sözlə, sığorta şirkətləri bu kimi qəzalarda yalnız bir halda böyük məbləğdə ödəniş edir. O da hadisiyə səbəb olan şəxs öz daşınan mülkünü vaxtında könüllü mülkü məsuliyyət sığortası ilə sığortalayıbsa. Başqa cür mümkün olmur. Yəni, Qaradağ rayonunda baş verən zəncirvari qəzadan tutmuş şəhər daxilində qeydə alınan bütün qəzalarda kim könüllü mülkü sığortadan vaxtında istifadə edibsə, o şəxs vəziyyətdən çıxa biləcək. Əks halda, avtomobil sahibləri zərəri özləri qarşılamalı olacaqlar. Gündüz Vaqifoğlu, Vasif Miradəmoğlu, ARB Xəbər.